Sağolunuz ve değerli beşinciler. Biz sizinle yeni dersimizde görüşürüz. Gelin birlikte dersimizin mevzusuyla tanış olalım. Uşaqlar, yeni dersimiz perimetr, kvadrat ve düzbucağının sahesi ve ümumiləşdirici tapşırıqlardır. Uşaqlar, gelin əvvəlcə sizinle perimetri ve sahəni öyrənək, daha sonra öyrəndiklerimizi ümumiləşdirək. Gəlin baxaq uşaqlar, birinci perimetrlə başlayaq. İstənilən çoxbucaqlının perimetri onun bütün tərəflərinin uzunluqları cəminə bərabərdir. Gəlin sizinlə birlikdə əvvəlcə düzbucaqlının, paralelogramın, kvadratın və rombun perimetrlərini tapaq. Uşaqlar, əvvəlcə sizinlə düzbucaqlının perimetrini tapmağı öyrənək. Demişdik ki, düzbucaqlı qarşı tərəfləri bir-birinə bərabər olan dörd bucaqlıdır. Yəni, qarşı tərəfi, digər qarşı tərəf A və digər qarşı tərəfi B ilə işarə etsək, biz perimetrini 2 A üstə gəl B düsturu ilə tapmış ola bilərik. Biz P bərabərdir, 2 vurulsun A üstə gəl B düsturundan istifadə edərək istənilən düz bucaqlının perimetrini tapa bilərik. Həmçinin uşaqlar bilirsiniz ki, paralelogram da düzbucaqlı kimi qarşı tərəflər paralel və bərabər olan dörd bucaqlıdır. Yəni, paralelogramın da digər qarşı tərəfin A və ikinci qarşı tərəfi B ilə işarə etsək, həmçinin B bərabərdir 2A üstə gəl B düsturu ilə biz həm düzbucaqlını, həm də paralelogramın perimetrini tapa bilərik. Keçəyik indi isə kvadrat və rombun perimetrini tapmağa. Uşaqlar, bilirsiniz ki, kvadrat və romb bütün tərəfləri bir-birinə bərabər olan dörd bucaqlardır. O zaman biz kvadratın bütün tərəfini və rombun bütün tərəfini A ilə işarə etsək, hər ikisi üçün P bərabərdir 4 vur A düsturu vasitəsilə həm kvadratın, həm də rombun perimetrini tapa bilərik. Gəlin, davam edək. İndi isə uşaqlar, trapeziya və müxtəlif üçbucaqların perimetrlərini tapmağa öyrənək. Uşaqlar, baxaq, trapeziya dörd tərəfi də müxtəlif olan bir fiqurdur. Bərabər yanlı trapeziya ola bilərdi, amma bizə verilən fiqur bərabər yanlı deyil. Bəs onda necə etməli? Bəyax, az öncə istifadə etdiyimiz qaydaya əsasən, İstənilən dörd bucağının perimetrini tapmaq üçün onun dörd tərəfini toplamaq kifayətdir. Gəlin toplayaq. P bərabərdir A üstə gəl B üstə gəl C və üstə gəl D düsturundan istifadə edərək istənilən trapeziyanın perimetrini tapa bilərik. Davam edək uşaqlar. Gördüyünüz kimi 3 fərqli üç bucaq verilmişdir. Birinci üç bucaq bərabər tərəfli. Çünki hər üç tərəfi bir-birinə bərabərdir. İkinci üç bucaq bərabər yanlı, çünki onun yalnız yan tərəfləri bir-birinə bərabərdir. Üçüncü üç bucaq isə müxtəlif tərəflidir, çünki hər üç tərəfi bir-birindən uzunluqca müxtəlifdir. Gəlin, hər birinin perimetrini ayrı-ayrılıqda hesablayaq. Uşaqlar, hər üç tərəfi bir-birinə bərabər olduğu üçün P bərabərdir. 3 vur A düsturuna istifadə edərək bərabər tərəfli üç bucağın perimetrini tapa bilərik. Və bərabər yanlı üç bucağı da perimetrini tapmaq üçün onun 2 bərabər tərəfini, yəni 2B üstə gəl A üçüncü tərəfini toplamaqla biz bərabər yanlı üç bucağın da perimetrini tapa bilərik. Bəs üçüncü, yəni müxtəlif tərəfli üç bucağın perimetrini necə tapaq? Bu zamanda hər üç tərəfi ayrı-ayrılıqda toplayaq. A üstə gəl B üstə gəl C. Uşaqlar, bununla biz həm trapeziyanın, həm də üç müxtəlif üç bucağın perimetrini tapa bilərik. Gəlin, dərsliyinizdən belə bir tapşırıq işləyək. Verilənlərə görə tələb olunanları tapın. Uşaqlar, burada hər iki fiqurun perimetrini tapmaq tələb olunur. Gəlin, baxaq. Biz az öncə öyrəndik ki, düzbucağının perimetrini tapmaq üçün P bərabərdir 2 vurulsun A üstə gəl B düsturundan istifadə etməliyik. Gəlin, yazaq. Perimetr bərabər 2 vuraq 4 tam %25 üstə gəl 2 tam %80.
Əvvəlcə 4 tam %25 ilə 2 tam %80-i toplayırıq. Daha sonra isə onu 2-yə vururuq. 2 vuraq. 2-ni 7 tam %5-ə vuraraq biz düzbucaqlının perimetrini tapa bilərik. Uşaqlar, beləliklə biz düzbucağının perimetrini 14 tam %10 və yaxud 14 tam %1 olaraq qeyd edə bilərik. Gəlin kvadratla davam edək. Uşaqlar, kvadratın bütün tərəfləri bir-birinə bərabərdir. Artıq biz sizinlə bunu ötən dərslərimizdən də öyrənmişik. Deməli, biz P bərabərdir 4A düsturundan istifadə edərək kvadratın da perimetrini tapa bilərik. P bərabərdir 4 vur A. Uşaqlar, 4 tam 5-də 2-ni biz onluq kəsir olaraq necə yaza bilərik? Gəlin burada qeyd edək. 4 tam 5-də 2-ni biz 4 tam 10-da 4 olaraq qeyd edə bilərik. Biz sizinlə bunu onluq kəsirlərin keçirdiyi mövzularda öyrənmişik. İndi isə gəlin 4 tam 10-da 4-ü 4-ə vuraq. Və beləliklə aldıq ki, 17 tam 10.6 santimetr. Beləliklə, uşaqlar, biz hər iki fiqurun perimetrini ayrı-ayrılıqda hesablamış olduq. İndi isə sizinlə uşaqlar kvadratın və düzbucaqlının sahəsini öyrənir. Uşaqlar, düzbucaqlının və kvadratın ümumiyyətlə istənilən fiqurun sahəsini tapmaq üçün əvvəlcə onları eyni ölçü vahidinə, uzunluq vahidinə gətirmək lazımdır. Daha sonra onların sahə düsturlarına istifadə edərək istənilən fiqurun sahəsini tapa bilərik. Gəlin əvvəlcə düzbucaqlıdan başlayaq. Uşaqlar, düzbucaqlının sahəsini tapmaq üçün enini və uzunluğunun ölçülərini bir-birinə vurmaq lazımdır. Gəlin düstur şəklində yazaq. S bərabərdir uşaqlar. A vuraq B. Yəni, enini uzunluğuna vura bilərik. Bəs kvadratın sahəsini necə taparıq uşaqlar? Deməli, biz kvadratın sahəsini tapmaq üçün onun istənilən iki tərəfinin bir-birinə hasilini tapmaq kifayət olacaq. Yəni, S bərabərdir A vur A. Yəni, A kvadratı şəklində biz kvadratın da sahəsini tapa bilərik. Deməli, biz düzbucağının və kvadratın sahəsini tapmaq üçün düsturları əldə etdik. İndi isə gəlin onunla bağlı tapşırığı yerinə yetirək. Uşaqlar, fiqurların sahələrini tapmaq üçün sahə vahidlərindən istifadə edəcəyik. Gəlin, uzunluq vahidləri deyil, sahə vahidlərini də öyrənək. Uşaqlar, sahə vahidləri ən kiçik, yəni kvadrat millimetr, daha sonra kvadrat santimetr, daha sonra kvadrat desimetr, kvadrat metr, a, hektar və kvadrat kilometrlə qeyd olunur. İndi isə gəlin baxaq uşaqlar, kvadrat millimetr, kvadrat santimetr, kvadrat desimetr nədir? Uşaqlar, kvadrat santimetr tərəfi 1 santimetr olan kvadratın sahəsini ölçmək üçün istifadə olunan ölçü vahidi. Bəs uşaqlar, sizə A və hektar. Bu uşaqlar ölçü vahidləri torpaq sahələrini ölçmək üçün daha çox istifadə olunur. Bəs onda 1 ar və hektar nəyə bərabərdir uşaqlar? 1 ar 100 kvadrat metr, yəni tərəfi 10 metr olan kvadratın sahəsidir. 1 hektar isə tərəfi 100 tərəfi 100 metr olan kvadratın sahəsidir. O zaman biz 1 hektarı həmçinin 100 ar olaraq da işarə edə bilərik. Gəlin, dərsliyinizdən belə bir tapşırığı yerinə yetirək. Tapşırığın şərtində deyilir. Şəkildəki fiqurların sahəsini onları kiçik düzbucaqlılara ayırmaqla tapmaq olar.
Böyük fiqurun sahəsi onu təşkil edən düzbucaqların sahələri cəminə bərabərdir. Şəkildəki fiqurların perimetrlərini və sahələrini hesablayın. Sahələri hesablamağın müxtəlif yolunu araşdırın. Gəlin sizinlə sahəni hesablamağın bir yoluna baxaq. Uşaqlar, şərtdə də deyildiyi kimi bu fiquru müxtəlif düzbucaqlar şəklində hissələrə ayırmaqla sahəsini tapa bilərik. Gəlin ayıraq. Baxın uşaqlar, bu şəkildə ayırsa iki düzbucaqlı ala bilərik. Bunlardan biri tərəfi 4 və 5 cm olan kiçik düzbucaqlı, digəri tərəfi 5 və 12 cm olan böyük düzbucaqlıdır. Gəlin ayrı-ayrılıqda sahələri tapaq və daha sonra toplayaq. Əvvəlcə 5 vur 4 20 kvadrat santimetr olaraq bu kiçik düzbucaqlının sahəsini, daha sonra isə 5 vur 12 olaraq ...60 kvadrat santimetr yazaraq böyük düzbucaqlının sahəsini tapmış olduq. İndi isə gəlin hər ikisini toplayaraq ümumi fiqurun sahəsini tapaq. Bu şəkildə uşaqlar biz sizinlə ümumi fiqurun sahəsini tapmış olduq. Siz də müxtəlif hissələrə ayıraraq bu fiqurun sahəsini digər yollarla da tapa bilərsiniz. Və onu da qeyd etməliyəm ki, uşaqlar, hansı yolla tapmağınızdan asılı olmayaraq cavab, yəni nəticə eyni olmalıdır. İndi isə uşaqlar, gəlin sizinlə öyrəndiklərimizi ümumiləşdirək və ümumiləşdirici tapşırıqlarda belə bir məsələni yerinə yetirək. Uşaqlar, tapşırıq 2-də həyətyanı sahənin ümumi sahəsini tapmaq tələb olunur. Gəlin baxaq uşaqlar, belə bir model verilib. Bu modeldə ümumi məktəb həyətini, məktəb həyətindəki məktəbə hazırlıq korpusu, futbol meydançası və məktəb binasını müəyyən düzbucaqlar şəklində modelləşdirib. Və qalan hissə isə məktəb, yəni ərazi olaraq verilmişdir və bizdən həmin hissənin sahəsini tapmaq tələb olunur. Uşaqlar, əvvəlcə gəlin biz ümumi sahəni tapaq, daha sonra məktəbə hazırlıq korpusu, məktəb binası və futbol meydançasının sahəsini ayrı-ayrılıqda hesablayaraq ümumi məktəbin həyətinin ümumi sahəsindən çıxaraq biz məktəbyanı ərazinin sahəsini tapaq. Gəlin baxaq uşaqlar, düzbucaqlı formasında modelin bir hissəsi 50 metrlə verilmişdir. Bəs digər hissəsini necə tapaq? Baxın uşaqlar, məktəb binasına uyğun hissə 60 metrlə qeyd olunmuşdur. Qalan hissəni isə necə tapacaq? Baxın, məktəbə hazırlıq korpusunun uzunluğu 30 metr verilmişdir. Görürsünüz uşaqlar, bu xəttlər vasitəsilə aşağı paralel köçürsə, biz də bu hissənin 30 metr olduğunu tapa bilərik. Ümumilikdə neçə metr oldu uşaqlar? Modelin uzunluğu 60, üstə gəl 30, 90 metr. O zaman biz 50-ni 90-a vuraraq ümumi sahəni almış ola bilərik. Deməli uşaqlar, biz 4500 kvadrat metr olan ümumi sahəni tapdıq. Gəlin əvvəlcə məktəbə hazırlıq korpusunun sahəsini tapaq. Bunun üçün eni olan 8 metri, uzunluğu olan 30 metrə vurmalıyıq. Bununla biz 240 kvadrat metr almış olacaq. Daha sonra 14 metri 40 metrə vuracaq. ...560 kvadrat metr və sonunda məktəb binasının sahəsini tapmaq üçün 12 metrə 60 metrə vurmalıyıq. Uşaqlar, gəlin əvvəlcə hər 3 binanın məktəbə hazırlıq korpusu, futbol meydançası və məktəb binasının ümumi sahəsini toplayaraq tapaq. Yəni 240,
üstəgəl 560, üstəgəl 720. ...1520 kvadrat metr. Daha sonra uşaqlar 4500 kvadrat metrdən 1520 kvadrat metri çıxaraq məktəbiyyəni ərazinin də sahəsini tapa bilərik. Gəlin çıxaq 4500, çıxaq 1520. ...2980 kvadrat metr. Deməli, biz uşaqlar bununla məktəbiyyəni ərazinin sahəsini tapmış olduq. Uşaqlar, dərsimizi izlədikdən sonra siz də dərsliyinizdə olan tapşırıqları sərbəst şəkildə yerinə yetirə bilərsiniz. Və sonda, əziz şagirdlər, özünüzü və yaxınlarınızı virusdan qorumaq üçün əllərinizi tez-tez dezinfeksiya edici vasitələrlə yumağı, ətrafdakılardan məsafə saxlamağı və qoruyucu maskalardan istifadə etməyi unutmayın. Sağ olun, sağlıqla qalın. Salam əziz 5-cilər və dərs vaxtı verilişinin sadiq tamaşaçıları. Bugün yenidən sizinlə Azərbaycan tarix fənnində görüşürük. Bugünkü dərsimiz 1937-ci il qurbanları və 2-ci Dünya müharibəsi və Azərbaycan mövzusudur. Elə isə qeyd dəftərlərinizi götürün, bir qamətinizi düzəldin, ekranlara yaxın əyləşin. 1982-ci il oktyabrın 26-sı idi. Hamı hava limanına toplanmışdı. Hava limanına toplaşanların arasında Hüseyin Cavidin qızı Turan Cavid də var idi. Amma 2 gün bundan öncə 100 yaşı tamam olmuş dahi şair Hüseyin Cavidin İrkutsk vilayətindən gələn qalıqlarını gözləyirdilər. Qonaqların arasında şairlər, mütəfəkkirlər və ümmili liderimiz Heydər Əliyev var idi. Bəli, məhz Heydər Əliyev artıq 82-ci ildə Hüseyin Cavidə bəraət verilmişdi. Bilirik ki, o 1937-ci ildə repressiya qurbanlarından biri idi. İrkutsk vilayətindən şairin qalıqları vətənə gətirilir. Vida mərasimi Şirvanşahlar sarayında təşkil olunur. Orada ümmili lider Heydər Əliyev və şairin qızı İslam Turan çıxış edirlər. Daha sonra isə şairin adına Hüseyin Cavid adını daşıyan məqbərə inşa olunur. 1937-ci il Azərbaycan tarixinin ən acı səhifələrindən biri kimi qeyd olunur. Sovet Rusiyasının Azərbaycan Xalq Cümhuriyyəti süqut edəndən sonra apardığı siyasət, anti-Azərbaycan siyasəti, İslam dininə, müsəlmançılığa, tara, kamançaya, milli musiqi alətlərimizə, milli bayramımıza, Novruz bayramına, Dədə Qorqud dastanına və bütövlükdə Azərbaycan Xalq Cümhuriyyətinin öyrənilməsi dövrünə qadağa qoyduğu bir dövr kimi səciyyələnir. 29 mindən artıq günahsız insan 1937-ci ildə, baxın, bu cür qatarlarla yola salınmış, sürgünə yola salınmış və bir çox haqqında məlumat alınmamışdır. Bunların arasında Mikail Mişvik, Əhməd Cavad, Salman Mumtaz, Tağı Şahbazi, Yusif Vəzir Çəmənzəmənli və digərlərini göstərmək olar. 1937-ci ildə əsasən Azərbaycanda düşünən beyinləri, ziyalılar aradan götürdülər, sürgünə yola saldılar. Onların bu planın əsas məqsədi Azərbaycan Xalq Cümhuriyyətinin yenidən bərpasına cəhd olunar deyə ürəklərinə düşən qorxuydu. Məhz bu səbəbdən Sovet Rusiyası, Sovet İmperiya maşını ilk olaraq Azərbaycanın bax düşünən beyinlərini, bu ziyalılarını aradan götürürlər. Lakin nə qədər aradan götürürsə götürsün, Sovet İmperiyası, Sovet maşını ömür boyu Azərbaycana, Azərbaycan oğullarına və Azərbaycanın təbii sərvətinə möhtac olmuşdur. 1939-45-ci illərdə dünyada 2-ci Dünya müharibəsi baş verir. Biz artıq 1-ci Dünya müharibəsindən bilirik nəyə görə bu müharibəni Dünya müharibəsi adlandırırlar. Eyni zamanda 30-dan 40-dan çox dövlətlərin bir-biri ilə müharibəsi olduğuna görə, həm əhatə dairəsinə görə, həm də iştirak etdiyi xalqların və təlafatın sayına görə buna Dünya müharibəsi deyilir. Təbii ki, Azərbaycanda 1920-ci il 28 aprel Azərbaycan Xalq Cümhuriyyətinin və hökumətinin süqutundan sonra sovetləşmişdi. Və SSR-i bu müharibəyə qoşulandan sonra minlərlə Azərbaycanlı soydaşlarımız 700 min, 400 min nəfərə qədər
İgidlərimiz partizan olaraq, döyüşçü olaraq, hərbiçi, general, zabit olaraq Sovet ordusunun sıralarında xidmət etmiş və Dünya müharibəsinə yollanmışdır. İkinci Dünya müharibəsi dövründə Azərbaycan, baxın, slaytda da verilən kimi Baku və front yazılıb. Front cəhbə deməkdir. Bakı neftinə möhtac idilər. Çünki Bakı neftinin hesabına təyarələr uçurdu. Bakı neftinin hesabına tanklar yeriyirdi. Gəmilər tərpənirdi və buna görə də Sovet bunu anlayırdı ki, Bakı neftinə ehtiyac var. Və bu dövrdə Azərbaycan ziyalısı, kimyaçı Yusif Məmmədəliyev yüksək oktanlı təyyarə benzininin formulunu kəşf eləyir. Bu, öz üçün böyük bir çevriliş idi. Və elə bunun da hesabına sonraki döyüşlərdə Sovet ordusu açıq-aşkar üstünlük qazanır. Azərbaycanlardan ibarət olan 416-cı diviziya ilk olaraq Berlinə daxil olmuş və ora bayraq sancmışdır. Amma gəlin diqqət eləyək görək, bəs Sovet İttifaqı qəhrəmanı adına layiq görülmüş ilk azərbaycanlı kimdir? Əziz uşaqlar, Sovet İttifaqı qəhrəmanı adına layiq görülmüş ilk azərbaycanlı İsrafil Məmmədovdur. Bayaq da qeyd elədiyim kimi, 416-cı Azərbaycan diviziyası Berlinə daxil olan ilk qoşun hissələrindən biri olmuşdur. İsrafil Məmmədov kiçik bir dəstənin komandanı olmuşdur. Kiçik bir dəstəyə rəhbərlik etməsinə baxmayaraq, böyük bir Alman ordusunu zərərsizləşdirilmişdir. Sovet İttifaqı qəhrəmanına adına layiq görülən növbəti hərbiçimiz Həzə Aslanovdur. Həzə Aslanov iki dəfə bu ada layiq görülüb. O, ilk olaraq Stalinqrad vuruşmasında göstərdiyi şücayətə görə ilk olaraq bu ada layiq görünür. Növbəti dəfə isə 1944-cü ildə yenidən bu ada layiq görünür. Lakin 45-ci ilin yanvarında Həzə Aslanov qəhrəmancasına həlak olur. Onu da qeyd edin ki, Həzə Aslanov tank diviziyasının, tank alayının başçısıydı. Onun başçılıq elədiyi tank diviziyası Stalinqrad vuruşmasında əsaslı dönüşə səbəb olan ən önəmli qoşun hissələrindən biri idi. 45-ci ilin yanvarında Həzə Aslanov vəfat eləsə də, ona bu ikinci adı, Sovet İttifaqı qəhrəmanı adı ancaq 1991-ci ildə təqdim olunur. İkinci Dünya müharibəsi illərində generallar, hərbiçilər iştirak eləməyib. O zaman partizan dəstələri də böyük şücayət göstərmişdir. Partizan nədir? Partizanlar hərbiçi paltarında olmurdu heç vaxt. Onlar gah müğənni paltarında, gül satan ola bilərdilər, rəssam ola bilərdilər, aşbaz formasında gizlin-gizlin geyinirdilər və düşmənin arxa xəttinə keçərək orada fəaliyyət göstərib böyük sayda düşmənləri qırırdılar. Bunlardan biri Əhmədiyyə Cəbrayılovdur. Əhmədiyyə Cəbrayılov Fransanın azad edilməsi uğrunda böyük şücayət göstərən Azərbaycan partizanlarındandır. Və ona görə də Əhmədiyyə Cəbrayılova əskər ola-ola şəxsi şücayətinə görə Fransanın ən böyük ordeni və medalı təqdim olunmuşdur. Bu orden ona imkan verir ki, parad olan zaman generaldan öncə getsin. Növbəti partizanımız isə Mehdi Hüseynzadədir. Yəqin ki, artıq tanıyırsınız. Mikhailo ləqəbli və onun adına çəkilən film də var, Uzaq Sahillərdə filmi. Artıq bu filmə baxmışsınızsa, siz bildiniz ki, Mikhailo da diqqət eləyirsinizsə, partizan olduğuna görə hərbiçi formasında olmaya da bilərdi. O, rəssam kimi, gah aşbaz, gah da güya adi bir adam kimi düşmənin içərisinə keçir və onları məhv edirdi. Mehdi Hüseynzadə o qədər çoxlu sayda düşməni, Alman ordusunun hərbiçilərini, yüksək rütbəli hərbiçilərini məhv edir ki, ona görə onun başına artıq mükafat qoymuşdular. Lakin Mehdi Hüseynzadə də qəhrəmancasına həlak olur. Ölümündən sonra ona da Sovet İttifaqı qəhrəmanı adı verilir. Əziz uşaqlar, bu iki dərs haqqında bu qədər. Yadınızdadırmı, mən adəti üzrə həmişə dərsin sonunda sual və tapşırıqları sizinlə paylaşırdım və onu bir yerdə həll edirdik. Bugün fərqli bir düşündüm. Düşündüm ki, izah elədiyimiz dərsi test üzərində möhkəmləndirək. Nəzərinizə bir test çatdıracağım. Yazılıb İsrafil Məmmədov, Mehdi Hüseynzadə. Bu İsrafil Məmmədovun altında bu faktlar verilib. Mehdi Hüseynzadənin adının altında isə bunlar verilib. Biz bunları uyğun olaraq özünə aid olanı yığmalıyıq. Gəlin baxaq, Stalinqrad vuruşmasında xüsusi fərqlənmişdir. Mən bilirəm ki, Stalinqrad vuruşmasında fərqlənən Həzi Aslanov olmuşdur. Həzi Aslanov olmuşdur. Və buna görə də ona Sovet İttifaqı qəhrəmanı adı verilmişdir. Deməli, bu İsrafil Məmmədova aid
deyil. İki dəfə Sovet İttifaqı qəhrəmanı adı verilmişdir. Yenə də deyirəm ki, bu da Həzi Aslanova aiddir. Ona görə bu bəndin də üstündən xətt çəkirəm. Başçılıq etdiyi kiçik bir dəstə ilə düşmən hücumunun qarşısını almışdır. Deyirəm, bəli. İsrafil Məmmədov başçılıq etdiyi, yəni komandanı olduğu kiçik bir dəstə ilə böyük bir Alman ordusunun qarşısını almışdır. Deməli, İsrafil Məmmədova aid oldu. Sevbəndi. Gəlin növbətiyə diqqət edək. Mehdi Hüseynzadə Fransanın azad edilməsi uğrunda ölümündən sonra Sovet İttifaqı qəhrəmanı adı verilmişdir. Xeyr, ümumiyyətlə Fransanın azad edilməsi uğrunda Əhmədiyyə Cəbrayılova idi. Əhmədiyyə Cəbrayılova idi və ona da Sovet İttifaqı qəhrəmanı adı deyil, şəxsi igidliyinə görə ad verilmişdir. Deməli, A bəndini düzgün cavab olan hissədən çıxardıram. Azərbaycanın faşist işğalından azad edilmişdir. Xeyr, bu fakt ümumiyyətlə səhvdir. Çünki faşistlər Azərbaycanı işğal eləməmişdilər. Mahir kəşfiyyatçı və partizan olaraq fəaliyyət göstərmişdir. Bəli, burada da S bəndi düzgün cavabdır. Əziz uşaqlar, bu testi sizlə paylaşmaqda məqsədim odur ki, öz fən müəlliminizlə də bu cür testlər üzərində keçdiyimiz dərsləri möhkəmləndirə bilərsiniz. Bugünlük və bu dərslik bu qədər. Sağ olun, sağlıqla qalın. Salam, dəyərli şagirdlər. Bugünkü dərsimizdə biz sizinlə internetdə ünsiyyət mövzusu ilə tanış olacaq. Həmişəki kimi dərsimizə təkrarla başlayırıq. Kompüter şəbəkəsi nədir? Kompüter şəbəkəsi informasiyanı ötürmək üçün birləşdirilən iki və daha çox kompüterlardır. Uşaqlar, gəlin bu fikirləri müzakirə edək. İstənilən iki kompüter, kompüter şəbəkəsidir. Bu fikir əlbəttə ki, yanlışdır. Çünki, əgər kompüterlər arasında heç bir əlaqə yoxdursa, o zaman kompüterlər hətta çox yaxın yerləşsələr belə, orada kompüter şəbəkəsi olmayacaqdır. Gəlin növbəti fikrə baxaq. Kompüter şəbəkəsində smartfonlar və oyun konsolları ola bilər. Bəli, tamamilə doğrudur, çünki biz artıq bilirik ki, oyun konsolları və smartfonlar da kompüterlərdir. Növbəti fikri müzakirə edək. Şəbəkədəki kompüterlərin arasında mütləq naqil olur. Bu isə yenə də yanlış fikirdir, çünki naqilli birləşmə texnologiyalarla yanaşı həmçinin naqilsiz texnologiyalarda mövcuddur. Buna misal olaraq Bluetooth və ya Wi-Fi göstərə bilərik. İnternet nədir? Əziz şagirdlər, internet qlobal kompüter şəbəkəsidir. Qlobal sözünün mənası isə ümum planet deməkdir. İnternetdən nə üçün istifadə edirik? Ümumiyyətlə, biz internetdə hansı işləri görürük? Gəlin müzakirə edək. İnternetdə öyrənirik, ünsiyyət saxlayırıq, oyunlar oynayırıq, alış-veriş edirik və əlbəttə ki, məlumatlar alırıq. Lakin, gəlin düşünək, sadalananlardan hansılarını biz daha çox internetdə istifadə edirik? Əlbəttə ki, biz daha çox internetdə ünsiyyət saxlayırıq. Bəs biz internetdə necə ünsiyyət saxlayırıq? Əlbəttə ki, sosial şəbəkələr vasitəsilə, messengerlərlə, foto və video paylaşarkən, oyunlar oynayarkən və s. İnternetdə ünsiyyəti necə saxlayırıq? Messengerlərlə smarıcılar göndəririk. Sosial şəbəkələrdə smarıcılar və şərhlər yazırıq. Eləcə də foto, video paylaşırıq. Bəs gəlin görək, internetdə nə deməkdir? Məsələn, mən hər hansı bir videonu YouTube-a yükləyirəm, mənim videom izlənir və ona şərhlər yazılır. Bütün bunlar internetdə baş verir. Lakin tam olaraq harada? Gəlin şagirdin irəli sürdüyü fərziyyəni müzakirə edək. O belə fikir söyləyir ki, mən bunu monitorumun ekranında görürəm, deməli, bütün bunlar mənim kompüterimdə yerləşir. Yəni, bütün bunlar internetdə mənim kompüterimdadır. Uşaqlar, sizcə bu oğlan haqlıdır? Əlbəttə ki, xeyr. Əgər biz interneti söndürsək, o zaman YouTube-da olan videoları izləyə bilməyəcəyik. Deməli, bu məlumatlar bizim kompüterimizdə yerləşmir. Bəs harada yerləşir? Bugünkü dərsimizdə biz sizinlə internetdə istifadəçilərin bir-biri ilə
ünsiyyət qurmasına kömək edən texnologiyaları öyrənəcəyik. Gəlin əvvəlcə informasiyanın saxlanılmasını yadımıza salaq. Biz sizinlə 3 informasiya prosesini öyrəndik. Saxlanılma, emal və ötürülmə. Videonun internetdə saxlanılması üçün xüsusi texniki qurğular lazımdır. Videonu istifadəçiyə ötürmək üçün isə mənbə, qəbul edici və rabitə kanalı lazımdır. Qəbul edici və rabitə kanalı istifadəçinin kompüteri və Wi-Fi-dir. Saxlanılmanı isə hələ araşdıraq. İnformasiya necə saxlanılır? YouTube-a video göndərməyim, dostlarımın onu izləyə və şərh edə bilməsi üçün video və şərhlərin mətni bir yerdə saxlanılmalıdır. Bundan əlavə onlara giriş imkanı da olmalıdır. Saxlanılan informasiyanın bir hissəsi nə adlanır və onun saxlanılması üçün hansı qurğular lazımdır? Uşaqlar, informasiya fayllar şəklində saxlanılır. Fayllar isə sərt disklərdə saxlanılır. Deməli, mənim video yükləyə bilməyim üçün hardasa internetə daima bağlı olan və daha böyük sərt diski olan bir kompüter olmalıdır. Bəli, və belə kompüterlər server adlanır. İnternetdəki informasiyalar serverlərdə saxlanılır. Server eyni zamanda daha çox informasiyanı emal edə bilən güclü kompüterdir. Uşaqlar, gəlin serverin görünüşünü müzakirə edək. Gördüyünüz kimi o çox böyükdür və adi fərdi kompüterə bənzəmir. Faylların serverlərə yerləşdirilmə xidməti isə hosting adlanır. Deməli, əgər biz internetdə sayt yaratmaq istəyiriksə, saytın hostinginə və yaxud da əgər biz video yükləmək istəyiriksə, bu zaman video hostingə ehtiyac olacaqdır. İnternetdə istənilən digər videolar kimi YouTube-a yüklənilmiş videolar da serverdə saxlanılır. Bəs istifadəçilər belə bir videolara giriş imkanını necə əldə edə bilər? Əlbəttə ki, biz internetə video yükləyərkən onu digər istifadəçilərin izləməsi üçün biz həmin videonun linkini paylaşırıq. Bəs gəlin görək, link nədir? Əziz şagirdlər, link ünvandır. Hər bir faylın serverdə öz ünvanı olur və biz brauzerin ünvan sətrinə məhz həmin faylın ünvanını daxil edirik. Gəlin bu şagirdin fərziyyəsini müzakirə edək. Axı linklər fərqli olur. Məsələn, Mars Algoritmika az ünvanı bizi ayrıca bir fayla yox, Algoritmikanın saytına aparacaq. Uşaqlar, web səhifə fayldır. Web saytları isə web səhifələrdən ibarətdir. İnternetə yüklədiyimiz video da fayldır. Videoya aid şərhlər isə həmin faylda saxlanılır. Gəlin fikirləri müzakirə edək. YouTube videolarına aid şərtləri yalnız internetə qoşulduqda oxumaq olar. Bəli, bu tamamilə doğru fikirdir, çünki həmin fayllar internetdə yerləşir. Növbəti fikrə baxaq. Hər hansı bir server işləməzsə, bütün internet işləməyəcək. Bu isə yanlış fikirdir, çünki internetin işini dəstəkləyən çoxlu sayda serverlər mövcuddur. Lakin işləməyən serverdə saxlanılan informasiyaya girişlə bağlı əlbəttə ki, problemlər yaranacaqdır. Bizim yazışmamız serverdə saxlanılır, deməli, hər kəs onu oxuya bilər. Bu isə yanlış fikirdir, çünki müasir messengerlər mürəkkəb şifrələmə alqoritmlərinin köməyi ilə istifadəçilərin yazışmalarını qoruyurlar. Uşaqlar, indi isə gəlin platformada mövzuya aid bir neçə tapşırıqlara nəzər salaq. Tapşırıqlara daxil olarkən ilk olaraq sizi belə bir sual gözləyir. İnternetin tərifini yadınıza salın və buraxılmış sözü tapın. İnternet qlobal kompüter şəbəkəsidir. Boşluğa qlobal sözünü yazaraq tapşırığı tamamlayırsınız. Növbəti tapşırığa baxaq. Burada isə internet xidmətini və onun təyinatlarını uyğunlaşdırmalısınız. Gəlin baxaq. Alış-veriş etmək üçün biz onlayn mağazadan istifadə edirik. Video yazıları izləmək və paylaşmaq üçün biz video hostingdən istifadə edirik. Smarıcıları mübadilə etmək üçün biz messengerlərdən istifadə edirik. Maraqlara görə ünsiyyət qurmaq və tanış olmaq üçün isə biz sosial şəbəkədən istifadə edirik. Eləcə də elektron məktubları göndərmək və qəbul etmək üçün isə biz elektron poçtdan istifadə edəcəyik.
Növbəti tapşırığa baxaq. Bu dərsdə öyrəndiyimiz açar sözlər server və hostingdir. Onları mətndə lazım olan hissələrə yerləşdirmək lazımdır. İnternetə qoşulmuş güclü kompüterdir və internetdəki bütün fayllar fiziki olaraq belə kompüterdə saxlanılır. Əlbəttə ki, internetə qoşulmuş güclü kompüterlər server adlanır. Bu boşluğa server sözünü daxil edəcəksiniz. Faylların saxlanılması üçün yerin təqdim edilməsi xidməti isə hosting adlanır. Növbəti tapşırığa baxaq. Burada isə doğru və yanlış fikirləri uyğun sütunlara yerləşdirmək lazımdır. Bütün saytlar bir serverdə saxlanılır. Bu yanlış fikirdir. Hosting faylların saxlanılması üçün serverdə yerin təqdim edilmə xidmətidir. Bu isə doğru fikirdir. Server internetə qoşulmuş istənilən kompüterdir. Bu yanlış fikirdir, çünki biz bilirik ki, server istənilən kompüter ola bilməz. Kompüter serverlər daima internetə bağlı olur. Bu doğru fikirdir. Sosial şəbəkələrdəki yazışmalar bu sosial şəbəkənin serverində saxlanılır. Bu, həmçinin doğru fikirdir. Hansısa bir serveri söndürsək, bütün internet sönəcək. Bu isə yanlış fikirdir, çünki biz bilirik ki, internetin işini dəstəkləyən çoxlu sayda serverlər mövcuddur. Növbəti tapşırığa baxaq. Uşaqlar, bu tapşırıqda isə siz Scratch-də layihəni tamamlamalısınız. Layihənin nümunədə göstərildiyi kimi alınması üçün siz əvvəlcə diqqətlə ipucuna baxmalısınız. Gəlin, ipucunda verilmiş məlumatları birlikdə nəzərdən keçirək. Böcək sprite-ını kliklədikdə, deməli bu skripti yazmaq üçün bizə sprite kliklənəndə bloku lazımdır. O, 300 dəfə 15 dərəcə sağa dönməni yerinə yetir. Deməli, biz burada təkrarlanma blokundan istifadə edəcək və burada təkrarlanmaların sayını 300 qeyd edəcək. Eləcə də sağa 15 dərəcə dönmə əmrindən istifadə etmək lazımdır. Hər dönmələrdən sonra 0,2 saniyə fasilə olmalıdır. Bunun üçün isə biz 1 saniyə gözlə əmrindən istifadə edirik. 1 saniyə vəzinə isə 0,2 saniyəni qeyd edirik. Uşaqlar, bu fasiləni ona görə qeyd edirik ki, sprite-ın dönməsini asanlıqla izləyə bilək. Əgər siz skripti bu şəkildə yığsaz, o zaman layihə nümunədə göstərildiyi kimi işləyəcəkdir. Platformadakı digər tapşırıqları işləməkdə sizə uğurlar arzulayıram. Sağ olun, sağlıqla qalın. Növbəti dərslərdə görüşənədək.